Salam, hörmətli tamaşaçılar. Sosial Tədqiqatlar Mərkəzinin online media platforması STM TV-dən Mediafon verilişindən sizləri salamlayıram. Bugün biz çox maraqlı bir mövzu ətrafında müzakirələr aparacağıq. Ümumiyyətlə, son dövrlər elmi camiada və eyni zamanda filosoflar arasında müzakirə edilən önəmli məsələlərdən biri fərdiyyətçilik anlayışıdır və çağdaş dövrdə özəlliklə qlobal məsuliyyət şuurunun bu qədər aktuallaşdığı bir vaxtda fərdiyyətçilik şuurunun pozitiv və yaxud ümumiyyətlə negativ tərəfləri nələrdir istəyirik. Bunlar ətrafında bir fikir diskussiyası aparaq. Verilişimin bugünkü qonağı da öz mərkəzimizin əməkdaşıdır. Sosial Tədqiqatlar Mərkəzinin aparıcı məsləhətçisi Süphan Padarsoy. Süphan, salamlayıram, xoş gəldiniz. Xoş gördük, təşəkkür edirəm sizə. Süphan bəy, ümumiyyətlə çağdaş anlamda müstəqil subyekt olaraq fərd anlayışı və fərdiyyətçilik necə meydana çıxdı? Mən demək İlk öncə belə mühüm bir mövzunun burada müzakirə edilməsinin təşkilinə görə sizə minnətdarlığımı bildirirəm və sualınıza birbaşa keçid edərək onu qeyd etmək istəyirəm ki, demək əfsus ki, sadəcə bütün dünyada deyil, ümumiyyətlə Azərbaycanda offline və yaxud online müzakirə platformalarında faktiki olaraq fərdiyyətçilik və modern fərd anlayışı sual edilmədən, yəni hazır bir şəkildə qəbul edilir və o daha çox maarifçilik əsrinin məhsulu kimi vurgulanır. Lakin bu cürə deyil. Çünki ümumiyyətlə fərd anlayışı xristianlığın gəlişi ilə mümkün oldu. İlk mühüm nüans olaraq bunu qeyd etmək yerinə düşər. Çünki, məsələn, Norbert Elias da qeyd edir ki, yəni antik Avropada, nə Yunanlarda, nə də ki Romalılarda, Roman İusunda fundamental insan hüquqları olsun, yəni müstəqil subyekt olaraq fərd anlayışının heç bir ekvivalenti mövcud olmayıb. Bu bir faktumdur. Lakin xristianlığın Avropanın din, siyasət, etika və əxlaq müstəvisinə qədəm qoymasından və dominant olmasından sonra faktiki olaraq bu din hər bir fərdə onu Allah ilə əlaqələndirən bir ruh verdi və bütün fərdlər, yəni fərdi ruhları olan digər insanlarla egalitarian bərabər xarakter aldı və ali müstəvidə egalitarianizm və universalizm məhz burada elan olundu. Bizim izləyicilərimiz üçün o dediyiniz anlayışı qəzə çəkə bilərsinizmi? Yəni bu əslində Fransa inqilabının da o üç məşhur egalite, fraternite, libertilər, yəni ki, bərabərlik, azadlıq, qardaşlıq. Əslində bu xristianlıqdan gələn bir şeydir. Xristianlığın sekulyarlaşmış yan məhsulları. Yəni sadəcə fərdiyyətçilik deyil, eyni zamanda sosializm, anarxizm, feminizm, marksizm, liberalizm xristianlığın sekulyarlaşmasından sonra ortaya çıxan yan məhsullardır. Yəni faktiki olaraq bir xristian olmaq yəni bu dünyanı tərk etmək deməkdir. Ona görə də bunu xristianlığın həvariləri bu cürə vurğuluyurlar ki, bir xristian o bir dünyaya məxsus bir insandır. Yəni lakin tarixin tədricən gedişatında o bir dünyaya məxsus olan fərd proqressiv bir şəkildə bu dünyaya qayıdaraq onu öz dəyərlərinə uyğun şəkildə alterasiya etməyə başladı. Yəni xristianlıq faktiki olaraq özündə bir infinitliyi, sonsuzluğu mütləq yəni value edirlər. Yəni özündə bir son təşkil edir. Və bu belə deyək, xristianlığın gəlişi ilə real olaraq insanın mənşəyi və onun bu dünyada mövcudiyyəti arasında dərin bir çat yarandı. Yəni ki, sözsüz ki, bu insanlar arasında fərqlər var, etnik, dini, kultural və s. Lakin xristianlara görə bunlar yəni ədalətsizdir və mühüm deyil. Bu fərd anlayışının doğuluşundan sonra subyektlər baxımından, subyektlər anlayışından sonra subyektiv
hüquqlar baxımından və subyektiv hüquqlardan sonra isə insan hüquqları baxımından düşünmək mümkün oldu. Yəni, insanın fərd olaraq idraki bir antropoloji inqilab idisə, yəni, inkar olmaz subyektiv hüquqlara malik olan insanların qanun qarşısında bərabərli bu hüquqi bir inqilab idi. Antropoloji və hüquqi inqilab eyni anda baş verdi. Yəni bu bunu üç qatlı inqilab olduğunu fransız sosioantropoloqlar bu cürə vurğulayırlar ki, ilkin olaraq yəni iradə anlayışı, düzən, yəni ordu ilə əvəzlənir və ondan sonra fərd sentral əhəmiyyət təşkil edir. Yəni hər şey mərkəzdən doğru hərəkət edir və essensial olaraq əxlaqi xarakterə malik olan hüquq ədalətlə identikləşdirilir. Yəni ona görə də Martin Heidegger bildirir ki, yəni modernizmin yüksəlişi, modernizmin daha doğrusu progresi subyektivliyin hökmran metafizikasıdır. Biraz belə deyim də, bu sonuncu anlayışı izləyənlər üçün daha sadə anlaşılıb. Yəni daha bəsit formada bunu Heidegger bildirir ki, yəni subyektivliyin meydana çıxması Xristianlığın Avropanın yəni o səhnəsinə gəlməsi ilə mümkün oldu. Amma biz məsələn onu yəni dini dünya görüş fərdiyyətçiliyi daha da gücləndi. Bəli, bəli. Daha doğrusu monoteist baxış fərdiyyətçiliyi daha da gücləndi. Ancaq biz bilirik ki, Avropanı Avropa eləyən subyektivlik yox, obyektivlikdir. Yəni ki, bütün Avropa klassik Avropa dəyərləri, fərdin azadlığı ideyası olsun, onun özünü tənqid qabiliyyəti olsun, fərdi maraqlardan fərqləndirilən ümumi xeyir anlayışı olsun, empirik dataya hörmət və elm etikası, bütün bunlar əslində o obyektivlik anlayışından qaynaqlanır. Yəni universalizm subyektivliyin zəfəri olsa da əslində obyektivliyin süqutudur. Və o anlamda yəni təməl olaraq fərd kateqoriyası meydana çıxması birbaşa olaraq xristianlıq ilə bağlıdır. Çünki xristian olmaq artıq bir sosial-siyasi orqanizmin parçası olmağı tərk etmək deməkdir. Süleyman bəy, mən bir məsələyə toxunmaq istəyirəm. Əslində, o dini dünya görüşün fərdiyyətçiliyə təsirini vurguladınız. Həm də fəlsəfi fikir tarixində belə bir yanaşma mövcuddur ki, ümumiyyətlə, marifçilik modern fərdiyyətçiliyin yüksəlişində, tərəqqisində xüsusi bir mərhələni təşkil edir, formalaşdırır. Bəli, bəli, bəli. Marifçilik dövrünün simalarının, individualizmin inkişafına təsirlərini necə dəyərləndirirsiniz? İlk öncə, yəni bu simaları mən tək-tək sadalamaq istəyirəm. Ən əhəmiyyətli rola malik olan Immanuel Kantdır. Və marifçilikdən təxminən bir əsr öncə ingilis empirisist məktəbi John Locke və Hobbes burada çox mühüm rol oynayıb və fransızların kartezyan fəlsəfəsi. Bu düşüncə hansı ki belə deyək dünyanı yalnız riyazi ağıl nöqteyi nəzərindən təhlil edən bu məktəb insanı faktiki olaraq o öz orqanik fəaliyyətlərindən qopararaq subyekt-obyekt sxemini yaradır və insanı bu subyekt-obyekt münasibətlərinin epistemoloji çərçivəsinə daxil edirdi. Yəni Kant isə bu kartezyan fikirləri, ingilis empirisist məktəbinin fikirləri, yəni ingilislər daha çox bildirirlər ki, bizim bilimiz bu, biz onu doğuluşdan gəlmir və yaxud biz onu ağıl vasitəsilə, bu duyğular vasitəsilə biz onu əldə edirik. Və Kant bu dünyanı riyazi ağıl ilə təhlil edən kartezyan fikirləri və duyğu
duyğulara əsaslanan bu İngilis empirisist məktəbinin fikirlərini ali bir sintezdə birləşdirir. Və Kant bildirir ki, dünyanı təhlil etmək üçün obyektiv, nominal reallığa hər hansı ehtiyac yoxdur. Çünki bu ağlın əsas olmalı olan ağlın təbiətidir, subyektiv ağlı. Kantın o obyektiv, nominal reallıq dediyi məsələ, yəni onu biraz aça bilərsinizmi? Yəni Kant dünyanı inzih və fürzih olaraq bölür. O deyir ki, insan özlüyündə bir sondur. Yəni insan öz özünün legislator, yəni qanun vericisidir. Yəni o belə deyim, fəaliyyətləri əxlaqilik kəsb edən bütün digər rasional aktorlarla ümumi bəşər, bu ağlın ümumi bəşər standartlarıdır ki, yəni onun azadlığı, rasionallığı və muxtar olmağında çox önəmli rol oynayır. Əgər onun azadlığı yoxdursa, o rasional və muxtar seçimlər edə bilməz. Yəni, Kant bu məhvərdə çox önəmli rola malikdir. Hətta bəzən qeyd olunur ki, Kant René Descartes'ın özündən daha çox Kartezyan prinsiplərə bağlıdır. Kartezyan prinsiplər deyərkən nə nəzərdə tutulurdu? Çünki yəni, niyə mən bu sualı verirəm? Yəni bizim izləyicilərimiz üçün daha aydın olsun deyə. Ümumiyyətlə, yəni 17-ci əsr fransızlarında belə bir fikir var idi ki, holist fəlsəfi baxış, yəni insanı ruh, bədən və ağıl olaraq bir bütöv görən bu fəlsəfə baxış inkar olunurdu. Yəni eyni zamanda o ağılı maddi dünyadan ayırır və saf intellektlə assimilyasiya edirdi. Ki, yəni bütün o sosial və kultural həqiqətlər onun üçün əhəmiyyət kəsb etmirdi və onlara insan yalnız instrumentalist məntiqin obyektləri kimi belə deyək yanaşmalı idi. Kant bu fikirləri daha yüksək zirvəyə qaldırmışdı. Və o inzih, fürzih dünyasının fərqləşmələrini aparmışdı. Lakin bugün ümumiyyətlə biz onu görürük ki, yəni Kantiyan insan, yəni o Kantın qeyd etdiyi hüquqlara malik olan insan anlayışı ciddi bir aşınma yaşayıb. Bu, biraz fərqli bir söhbətin mövzusudur. Digər düşünürlər, düşünlərdən biri olaraq isə biz Thomas Hobbes-ı qeyd etməliyik ki, o da qeyd edir ki, insan daha çox istəklər və nifrətlər tərəfindən hərəkətləndirilən avtomata, bir maşına, makinaya bənziyir və o yalnız məhz bu istəklər və nifrətlər tərəfindən hərəkətləndirilir. Və sanki faydaçılıq inancını, insanın təbiəti etibarilə essensial olaraq egotist olduğunu Hobbes özündə ehtiva edirdi. O bildirir ki, bu anlamda insan insanın qurdudur və ona görə də dövlətin varlığı mütləqdir. Ki o biz Leviathan'ı da oxuyanda görürük ki, orada tam materialist, maddəçi bir belə deyim, filosof mövcuddur. Yəni ontoloji olaraq Hobbes materialistdir, epistemoloji olaraq o empirisistdir. Süphan bəy, bu yanaşmalar artıq fərdiyyətçiliyə baxışda yeni bir mərhələni formalaşdırdı. Deyək ki, kilsə ehkamları, sonra modernist filosofların fərqli, amma prinsipial olaraq yaxın mövqeləri və ümumiyyətlə, sonrakı bir postmodern dövr var idi. Hansı ki, bu dövr təkcə fəlsəfədə yox, incə sənətdə, ədəbiyyatda, ictimai fikirdə tamamilə yeni anlayışların ortaya çıxmağına səbəb oldu. Mən istəyirəm, bu mövzuda bizim silsilə müzakirələrimiz çox olacaq, amma İnşallah. Bu bizim birinci kiçik müzakirəmiz üçün sonuncu olaraq ümumi bir sistematik və daha lakonik şəkildə postmodernizmin fərdə yanaşması və postmodernizmdə fərdiyyətçilik. Bunu da bir izləyicilərimiz üçün izah edəsiniz. Demək, modernizm və postmodernizm deyə bilərik, hipermodernizm deyə bilərik. İlk öncə onlar arasındakı bir fərqi qeyd etmək mən düşünürəm ki, çox mühümdür. Çünki
postmodernizm faktiki olarak modernizmin qatı və sərt ehkamlarını darmadağın elədi. Yəni o sərtliyi daha yumuşak formadan əvəzədir. Məsələn, modernizm qeyd edir ki, insan öz emosiyalarını ram etməlidir. Lakin postmodernist fikir isə qeyd edir ki, xeyr, yəni emosiyalar hətta fikirlərdən belə, düşüncələrdən belə daha önəmlidir və onun yəni özündən kənara intişar etməsinə icazə verilməlidir. Eyni zamanda məsələn o clockwork insan dedi, saat, sərt zaman arealında işləyən insan bunu da postmodernizm darmadağın elədi və bugün bu biraz başqa söhbət mövzudur. Biz artıq zamansız zaman anlayışını biz görürük. Postmodern əsrdə və fərdiyyətçiliyə gəldikdə isə bunu Erikson bu Lego kərpiç sindromu olaraq qeyd edir. Bildirir ki, modernizmdə fərdə bir qutu Lego kərpiç verilirdi və onu necə qurmaq, konstruksiya etməklə bağlı təlimatlar, yəni instruksiyalar da qoyulurdu onun yanında. Lakin bu postmodern cəmiyyətdə bu yoxdur. Ona Lego kərpici verilir, lakin təlimatları yoxdur. O bilmir ki, fərdi və identikliyini, kimliyini necə quracaq. Ona görə də, məsələn, Zygmunt Bauman da bu nöqtəyə işarə eləyərək bildirir ki, yəni bu dünyanın, fərdin agoniyası ondan ibarətdir ki, biz faktual fərdlər olmadan, yəni hüquqi anlamda fərdlərik. Yəni biz heç də seçdiyimiz üçün deyil. Bu fərd olmaq mühümdür. O anlamda fərdlərik. Ona görə də faktual fərd ola bilmədən fərdləşən insan yəni o fərdləşmənin yəni acıları ilə onun belə deyim istirabları ilə yaşamağa məhkum olur və ondan faktiki olaraq tələb olunan odur ki, belə deyim, qarşılaşdığı belə deyim, sistemik ziddiyyətlərə şəxsi həll yolları tapsın. Lakin sistemik ziddiyyətlərə şəxsi fərdi həll yolları yoxdur. Ona görə də faktiki olaraq həmin fərd, yəni faktual fərd faktual deyil, qeyri-faktual amma hüquqi anlamda fərd məcbur olur ki, son dərəcə yəni o riskli addımlar atsın ki, o öz kimliyini, identikliyini qəbul elətdirsin. Yəni, hı-hı, çox önəmlidir. Yəni, bir sual verim, əslində maraqlı bir məqama toxundunuz qısaca. Bu çağdaş indiki dövrün insanını postmodern fərd hesab eləmək olarmı? Əslində, bəli. Yəni bu postmodern fərddə ancaq onun fərdiyyətçiliyi, yəni identikliyi sabit deyil. O istən, yəni, o özünü özündən başqa hər yerdə aşkar edən bir fərddir. Yəni tutaq ki, getdiyi hər bir yerdə, oturduğu bir hər hansı bir olsun bir kafe və yaxud ki, geydiyi hər hansı bir markada öz identikliyini tapmış olur. Lakin bu qeyri-sabitdir. Çünki yəni dəyişilməyə belə deyək, məhkumdur. Digər bir xüsus da ondan ibarətdir ki, yəni biz postmodern fərd deyərkən bu fərd anlayışı hardasa Qərbi Avropada özünü COVID-19 pandemiyasına qədər yəni öz anlayış olaraq özünü yəni müdafiə edə bilirdi ki, lakin COVID-19 pandemiyası və survivalist cəmiyyəti meydana çıxması ki, artıq aydın oldu ki, qərb cəmiyyətləri... Yəni, survivalist deyərkən yaşam uğrunda mübarizə. Bəli, bəli, aydın oldu ki, yəni heç də bu liberal cəmiyyətlər deyil, daha çox liberal dəyərlərlə yaşayan bir cəmiyyətlərdir. Bu, daha çox sağ qalma uğrunda yaşayan bir cəmiyyətdir və o biosiyasi müşahidə rejimi, hansı ki pandemiyanı idarə etmək və kapitalizmi pandemiyaya qarşı peyvəndləyəcək yeganə qüvvə kimi biosiyasi müşahidə rejiminin meydana çıxması xüsusən Çində və digər ölkələrdə bu onu göstərir ki, yəni liberal demokratik prinsiplər asanlıqla atıldı kənara və qaldı biosiyasi kapitalizm, yəni müşahidə kapitalizmi. Bu əslində daha dərin bir söhbətin mövzusudur. Lakin bu o anlama gəlir ki, yəni COVID-19 pandemiyası ortaya çıxan survivalist cəmiyyət yəni liberalizmi
tarixin sadəcə bir epizodu kimi yəni yox etmiş oldu, eliminasiya etmiş oldu bu cürə. Süleyman bəy, əslində çox maraqlı söhbət apardı və bu mövzu sizin dediyiniz kimi çox dərin mövzudur. Məsələn, biz bu fərdiyyətçilik anlayışına indi dünyanın həyəcan təbili çaldığı qlobal ekoloji problemlər və eyni zamanda deyək ki, bütün dünyanı narahat edən qida kataklizmləri, ərzaq problemi. Yəni, mən istəyirəm ki, bizim növbəti müzakirəmizdə də biz bu fərdiyyətçiliyi davam edək və fərdiyyətçiliyi indiki, yəni ən yeni dövrün qlobal problematikası ətrafında müzakirə edək. Hər halda hesab edirəm ki, çox maraqlı diskussiya oldu. Təşəkkür edirəm və yəqin ki, bizim növbəti diskussiyamızda elə bu fərdiyyətçilik mövzusunun daha geniş rakursda təhlilinə yer ayırmağımızla nəticələnəcək. Son bir qeydim olaraq onu vurğulamaq istəyirəm ki, yəni ümumiyyətlə bütün dünyada və bütün çevrələrdə istər sosialist, feminist, liberal orada daha çox hüquqlara vurğu edilir. Lakin vəzifə və öhdəliklərdən danışan çox az həqiqətən intellektual olsun kommentator var. Halbuki yəni bu insan hüquqları bir qərb anlayışıdır. Yəni ki, daha çox Avropada meydana çıxdı, amma Amerikada tam olaraq öz inikasını tapdı. Ancaq şərq cəmiyyətləri xüsusən də hüquq anlayışına qərbdəkilər kimi yanaşmırlar. Məsələn, götürək hüquq sözünün ərəbcə anlayışını haqq, hər şeydən əvvəl yəni həqiqət deməkdir. Və yaxud Çində hüquq anlamına gələn kuanli iqtidar və yəni mənfəət deməkdir. Yəni o cəmiyyətlərdə qeyd olunur ki, fərdin əxlaqiliyi onun hüquqlarına, subyektivliyinə bağlılıqdan yox, vəzifə və öhdəliklərinə bağlılıqdan keçir. Yəni, hüquqlara malik fərdlər cəmiyyəti parçalanmış bir cəmiyyətdir. Bir-birinə bağlı cəmiyyət isə, sarsılmaz bir cəmiyyət isə vəzifə və öhdəliklərinə bağlı bir cəmiyyətdir. Yəni, şərqlə qərb arasında burada böyük bir fərq var. Və bu da onu göstərir ki, heç də insan hüquqlarını məhz olduğu kimi qərbdən götürüb o müstəmləkəçi təfəkkürlə digər cəmiyyətlərə də diqqət etmək olmaz. Doğru, təşəkkür edirəm və hesab edirəm ki, bu tip fəlsəfi diskussiyalar düşüncə üçün çox önəmlidir və bizim müzakirəmizdə René Descartes-in adını çəkdi Süleyman bəy və Descartes demişkən, düşünmək həm də mövcud olmağın mahiyyətidir. Ona görə çalışaq, düşünək. Növbəti verilişlərimizdə görüşənə qədər salamat qalın. Sağ olun, təşəkkür edirəm.